Məhəmməd Füzuli, Leyli Məcnun əsərindən qəzəl. Vəfa hər kimsədən kim istədim, andan cəfa gördüm. Kimi kim bir vəfa dünyada gördüm, bir vəfa gördüm. Kime kim dərdimi ishar qıldım istəyib dərman, özümdən həm bətər bir dərdə anı müftəla gördüm. Əgər suda mənim tutdum, rəvan döndərdi üzbəndən, və gər güzgüdən umdum sid, əksi müddəa gördüm. Ayaq bastım dərinliydə, sərgərdanlıq əldirdim. Hünər sərriştəsin tutdum, əlimdə əcdaha gördüm. Mükəddər xatirimdən qılmadı bir kimsə qəm dəfin, səfadan dəm vuran həmdəmləri əhli riya gördüm. Bənə göstərdi tirə bəxtin, gövcəbin yüz gəz, bəni bədbəxt, ana hər gəh kim baxdım, qərar gördüm. Füzuli, eyib qılma üz çevirsəm əhli aləmlə, nədən kim, hər kimə üz tutdum, andan yüz qərar gördüm.